Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. 8-ci sinif mövzularına davam edirik və 8-ci bölmənin son dərsi 8.4 İnsan İnkişafı İndeksi mövzusuyla davam edək. Deməli, bu da çox vacib mövzulardan biridir. Göstəricilərini bilsək əslində bu mövzunu dərk eləməyimiz çox asandır. Çox qısa da mövzudur. Çox uzatmadan dərsimizə keçid almaq istəyirəm. Başlayaq. Dünyanın müxtəlif regionlarında yerləşən ölkələrin iqtisadi, sosial və mədəni inkişafı əhalinin demoqrafik göstəriciləri arasında kəskin fərqlər vardır. Ona görə bu göstəricilərdən istifadə edilməsi əsasında bütün dünya ölkələrinin müqayisə edilməsi çətindir. Buna baxmayaraq, BMT-nin ekspertləri tərəfindən İnsan İnkişaf İndeks kəmiyyəti müəyyən edilir və bu kəmiyyətlər əsasında hər il ölkələrin sırası verilir, statistika verilir. Baxaq. Suallara baxaq. İnsan İnkişaf İndeksinin müəyyən edilməsi üçün hansı göstəricilərdən istifadə edilir? Əslində, bu suala cavab vermək çox çətindir, çünki bunu mövzunun içində öyrənirik. Amma mən hazır şəkildə deyim sizə, daha sonra mövzunun içində öyrənəndə də bir daha təkrar olmuş olsun. Deməli, İnsan İnkişaf İndeksində 3 dənə əlamət var. 1. İnsanların orta ömür müddəti, 2. Təhsil səviyyəsi, 3. Də onların gəlirləri. Yəni, yaşayış üçün standartlar var, gəlirlər var, bunlardır. 2. İnsan İnkişaf İndeksinin öyrənilməsinin nə əhəmiyyəti vardır? Həmən ölkənin səviyyəsini öyrənirik də biz inkişaf səviyyəsini. Yaxşıdırmı, pisdirmi bu formada? 3. Azərbaycan İnsan İnkişaf İndeksi sırasında hansı mövqeyə malikdir? Daha dəqiq öyrənəcək dərsdə neçənci yer tutur, amma belə desək, orta mövqeyə malikdir. Açar sözlərə baxaq, bugün nələrlə tanış oluruq? İnsan İnkişaf İndeksi, təhsil göstəriciləri, sağlamlıq göstəriciləri, ekoloji göstəriciləri və iqtisadi göstəricilər. Mövzuya keçid alaq. Dünya ölkələrinin inkişaf səviyyəsini və bu ölkələrdə yaşayan əhalinin həyat səviyyəsini müqayisə etmək üçün İnsan İnkişaf İndeksi, baxın, İİİ göstəricisi hesablanır. Deməli, 1990-cı ildən bayaq ikinci sualda nə deyirdi? Bunu öyrənməyimizin deyir əhəmiyyəti nədir? Baxın, müqayisə eləmək hətta insanların həyat səviyyəsini müqayisə eləmək üçün. 1990-cı ildən BMT-nin inkişaf proqramı çərçivəsində İnsan inkişaf haqqında məruzə hazırlanır və hər il çap edilir. Proqramda göstərilir ki, iqtisadi inkişafı məqsədi insanların həyat səviyyəsini yüksətmək, onların əmək potensialından tam istifadə etməkdir. Bir dənə baxaq buna. İnsan inkişaf indeksinə görə ölkələrin qrupları. Həmişəki kimi belə bir şey deyək də, inkişaf etmiş regionlarda insan inkişaf indeksi də yüksəkdir. 90% belə yanaşırıq. Geri qalmış regionlarda insan inkişaf indeksi aşağıdır. Təbii ki, yəni söhbət sağlamlıqdan gedirsə, söhbət puldan gedirsə, söhbət təhsildən gedirsə, inkişaf etmiş regionlarda bu daha yüksəkdir. Ona görə də insan inkişaf indeksi də yüksək olur. Məsələn, Tüntürəkdə verilənlər buna aiddir, çox yüksək. Görürük, məsələn, Şimali Amerika regionu, Qərbi Avropa regionu, sonra məsələn, Avstraliyanın özü inkişaf etmiş ölkədir də, Şərqi Asiya, məsələn, Yaponiya. Görürük, bunlar yüksəkdir və getdikcə də məsələn Afrikanın kəsib ölkələri ki var, onları görürük, insan inkişaf indeksi çox aşağıdır, ona görə də açıq rənglərlə göstərilibdir. Sonra, insan inkişaf indeksini hesablamaq üçün aşağıdakılar müəyyən edilir. Baxın, bu üç şərtdən söhbət gedir bayaqdan. 1. Uzun və sağlam ömür, hansı ki orta ömür uzunluğu əsasında hesablanır. Burada orta ömrün uzunluğu minimum 25 yaş götürülür, yadımıza saxlayaq, maksimum da 85 yaş götürülür. 2. Təhsil səviyyəsidir. Böyüklər arasında savadlıq, həmçinin ibtidai, orta, ali məktəblərə təhsil alınan sayı nisbət əsasında hesablanır. Bu da təhsil səviyyəsi 100% ilə götürülür həmişə. Məsələn, bu ölkə 100% təhsil səviyyəsinə malikdir. O da yenə inkişaf etmiş ölkələrin payına düşür. Məsələn, Almanya, bu ölkə, Almanya məsələn çox yüksəkdir inkişaf səviyyəsi, yəni savadlıq dərəcəsindən söhbət gedir. 3-ə baxaq, layiqli yaşayış standartları, gəlir əsasında hesablanan alıcılıq qabiliyyətdir. Bu da dollarla müəyyən edilir. Müəyyən limit var ki, o həddə keçəndə insan inkişaf indeksində deməli, pul çox olur. Bu da belə. Sonra, BMT-nin hesablamalarında insan inkişaf indeksi 0,8-dən yuxarı olan ölkələr yüksəkdir. 0,8-dən 5 arasında olanlar orta inkişaf səviyyəsində malikdir. Artıq 0,5-dən aşağı olanlar da inkişaf səviyyəsindən geri qalmış ölkələr qrupuna daxil edilir. 2017-ci il üçün tərtib edilmiş siyahıya əsasən insan inkişaf indeksinə görə ilk 5 yerdə görək hansı ölkələr durur. Mütləq bu statistikanı ardıcılığı bilsək vacibdir. Baxmayaraq ki, statistika dəyişir, amma son nəşrdə, yəni 2017-nin statistikasını bilməliyik. Norveç, İsveçrə, Avstraliya, İrlandiya, Almaniya. Bunlar birinci yerdə durur.
158 ölkə arasında son 5 yer isə baxaq hansı ölkələr tutur. Burundi, Burkina Faso, Çad, Niger, Mal. Bunlar da son 5-likdədir. Azərbaycan 0.7, Bali ilə 71-ci yer tutur. Gördüyü orta mövqeddə, dedik 0.8-dən yuxarılar yüksəkdir, 0.8 ilə 5 arasında ortaydı. Biz də ortaya mövqeyi tuturuq və hətta 71-ci yeri də veriblər. Bu qədər tapşırıqlara davam eləyək. İnsan inkişaf indeksinin yüksək və ya aşağı olmasına təsir edən amillər. Yenə deyirik, yaş səviyyəsi, sağlamlıq səviyyəsi, daha sonra gəlirlər bunlara aiddir. İnsan inkişaf indeksinin yüksəlməsi üçün hansı işləri görmək lazımdır? Əhalinin, məsələn, təhsili artırırsan, savadlıq səviyyəsi yüksəlir. Məsələn, tibbi inkişaf elətdirirsən, insanların sağlamlığı yüksəlir. Daha sonra... Məsələn, iqtisadiyyatı inkişaf elətdirsən, insanların gəlirləri yüksəlir. Təbii ki də bununla bərabər bu 3 dənə göstəricini yüksəldən də iqtisadi inkişaf indeksi də yüksəlmiş olur. Növbəti tapşırığa baxaq. İnsan inkişaf indeksinin yüksək göstəriciləri ölkələrin inkişafına necə təsir göstərir və hər birinə aid 2 əlamət göstərin. Uzun sağlam ömür, təhsil səviyyəsi, layiqli yaşam standartları. Baxaq hazır formada. Uzun sağlam ömür. Təqaüd yaşlı əhalinin payı artır. Uzun ömürlərin sayı çoxalır. Təhsil səviyyəsində təsərrüfat sahələri üçün ixtisaslı kadrlar hazırlanır və əhalinin mədəni dünya görüşü yüksəlir. Yəni, müsbət şeylər yazırıq bir sözlə. Layiqli yaşayış standartı, yaşayış və əmək şəraitini yaxşılaşır, əhaliyə yüksək sosial mədəni xidmət göstərilir və s. Bu kimi şeylər. Bu da belə, deməli, növbət tapşırıqlarda sizə düşəcək tapşırıqlarda hansı ki özünüz yazarsınız. Yazmalısınız. Mən dərsi yekunlaşdırmaq istəyirəm. Ümumiləşdirmə aparaq, qısa bir ümumiləşdirmə aparaq. Bugünkü mövzumuz 8-ci bölmənin son mövzusu, yəni ölkələr haqqında olan son mövzusu. İnsan inkişaf indeksidir. Baş hərflər İİİ görsəz, bilin ki, insan inkişaf indeksinə söhbət gedir. Təbii ki, bunun hesablamaları var. 11-ci sinif dərsliyində inşallah tanış olacaq bu hesablamalarla, bu məsələlərin həlli ilə. Hələ ki, yox deyə, mən də əlavə məlumat kimi yükləmək istəmirəm sizlərə, əzizlərim. Deməli, insan inkişaf indeksi deyəndə nə nəzərdə tutulur? Əsas 3 dənə göstərici ilə müəyyən olundu. Dediyi hansılardır? Uzun sağlam ömür, təhsil səviyyəsi və layiqli yaşam standartları. Uzun sağlam ömür deyəndə orta ömür müddəti nəzərə tutulur. Təhsil səviyyəsi deyəndə təhsil 100% nəzərə tutulur və layiqli yaşayış standartları deyəndə adam başına düşən gəlirlərdən, dolanışıq səviyyəsindən söhbət gedir. Sonra xəritədə insan inkişaf indeksinə görə ölkələri qruplaşdırıblar. Çox yüksək inkişaf etmişlər, məsələn, aşağı inkişaf etmişlər və s. geri qalmışlar və s. Bunlara baxarıq və insan inkişaf indeksi harada dedik? BMT təşəbbüsü əsasında yaradılıbdır dedik. Və dedik ki, 3 dənə deməli yerə bölünür. Yüksək, orta, aşağı. Yüksək dedik, sistem bunu 8-dən yuxarı olanlardır. Orta 0.8-5 arasıdır. 5-dən aşağı olanlar zəif, iqtisadi inkişaf göstəricisinə malik olanlardır. İlk 5 yerdə dedik ki, hansı ölkələr durur 2017 statistikasına görə. Norveç, İsveçrə, Avstriya, Avstraliya, İrlandiya və Almanya. Son yerdə dedik Burundi, Burkina Faso, Çad, Niger, Mar, hansı ki Afrikanın geri qalmış ölkələri dururlar. Və Azərbaycan dedik orta mövqeyini tutur. Bunu da təxmini bilsək bəsdir. Dərsimiz bu qədər. Bölmənin son dərsini keçdik və növbəti bölmə və növbəti dərslərdə görüşmək ümidi ilə. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik!